Bir gün gelir uzaklardan bir kadın. Gözlerine korxa korxa bakarsın. Ağrıları uclarına hörülmüş. Saçlarına toxunmaqdan korxarsan. Görersen ki sızıldayır hələ də. Qaytılanmış saçlarının uçları. Bahar gələr. Yarpaqlayar ağaclar. O kadının heç uzanmaz saçları. Məhbus edər o özünü özündə. Bircə kəlmə nə danışar, nə gülər. Aman verməz taleyinin payızı. Arzuları yarpaq yarpaq tökülər. Yavaş yavaş gözlərindən tanıyar. Kişilərin namərdini, mərdini. Bir gün dilin ürəyinə yol tapar. Yalnız sənə açıb tökər dərdini. Dərdləşdikcə inildəyər uşaqdək. Ağladıqca ona beşik olarsan. Hər görüşdə geyindiyi paltara, dəmlədiyi çaya aşık olarsan. Danışdıqca vurularsan səsinə. Ağrısını, acısını sevərsən. Ah çəkəndə gözlərinin yaşını, ürəyinin sancısını sevərsən. Zaman keçər, varlığınla yox olar. O qadının ruhundakı işgəncə. Və sən onun gözlərində doğulub, gözlərində böyüyərsən beləcə.